Hər vaxtınız xeyir olsun, əzizən vətənlər. Belə çıxır ki, Rusiya Federasiyası Azərbaycan ərazisini operativ taktiki raket kompleksləri olan İskəndərlərlə vurub. Bəli, sizlərdən xahiş edirəm ki, imkan dairəsində bu videonu sona qədər izləyəsiniz. Qısa bir arayış verim. Ermənistanın keçmiş prezidenti, sonradan baş naziri olmuş, Azərbaycan vətəndaşlarına qarşı Xocalıda amansız vəhşilik törətmiş, uşaq qatili. İnsanlığa qarşı böyük bir cinayət törətmiş Serj Sarkisyan müsahibələrinin birində jurnalistə deyir ki, Ermənistan ordusu müharibənin 3-cü ya 4-cü günü Azərbaycan ərazilərini İskəndərlərlə vurmalıymış. Amma vurmadı. Üstündən bir müddət keçəndən sonra başqa bir jurnalist Ermənistanın hal-hazır ki, baş naziri Nikol Paşinyanla görüşündə həmin Serj Sarkisyanın iradını ona bildirir. Deyir ki, Serj Sarkisyan deyir ki, müharibənin 3-cü ya 4-cü günü Ermənistan ordusu Azərbaycanı, yəni Azərbaycan ərazisini İskəndər raketləri ilə vurmalıydı. Niyə bundan istifadə edilmədi? Nikol Paşinyan isə deyir ki, əlbəttə ki, biz operativ taktiki raket kompleksi olan İskəndərlərdən istifadə etmişik, amma onlar yararsız çıxıb. Biz atdığımız bombalar cəmi 10% partlayıb. Bu, həqiqətən də Ermənistanda böyük bir bomba effekti verdi. Demək olar ki, aləm deydi bir-birinə böyük bir qalmaqal yaşandı. Böyük, yüksək rütbəli hərbiçilər istifaya getdi. Bəziləri dedi, Nikol Paşinyan düz danışmır. Bəziləri dedi, əlbəttə istifadə olunub. Rusiya Federasiyası ümumiyyətlə pərt vəziyyətinə düşdü. Necə yəni bizim hərbi texnikamız yararsızdır deyə anti-Paşinyan təbliğatı apararaq Paşinyanı devirmək istədi. Neysə bunlar alınmadı. Amma görün bunlarda Azərbaycana qarşı necə nifrət var imiş ki, belə bir raketlərdən istifadə ediblərmiş. Amma Azərbaycanımızın möhtəşəm ordusunun, müzəffər ordusunun iradəsiz Ali Başkomandanı İlham Əliyev Xocalı soyqırımına həsr edilmiş mətbuat konferansında deyir ki, Nikol Paşinyan nağıl danışır. Bizim ərazimizə İskəndər raketləri atılmayıb. İlham Əliyevə bu niyə lazım idi ki? Rusiya Federasiyasının xoşuna gəlmək üçün, şirinlik etmək üçün. İlham Əliyev orada deyir ki, biz bundan sonra da Rusiya Federasiyasının hərbi sənayesi ilə əməkdaşlıq edəcəyik. Rusiya Federasiyasının texnikası çox güclüdür, belədir, elədir. Amma hamımız çox gözəl bilirik ki, Azərbaycan hakimiyyəti milyardlarla pul xərcləyib həmin bu yararsız dəmir dümürə. Ondansa müasir havadan müdafiə sistemləri alsaydılar vaxtında, nə Gəncəni vura bilərdi ermənilər, nə də Bərdəni və ya digər ərazilərimizi. Neysə, deməli, fərqi nədir? Toçka U olsun, ya İskəndər olsun. Xatırladıma edim ki, müharibə başlamamışdan qabaq, Ermənistan silahlı qüvvələrinin arsenalında 16 operativ taktiki raket kompleksləri olub. Onlardan 8-i Elbrus, 4-ü Toçka U, 4-ü isə İskəndər. 2018-ci ildə Rusiya Federasiyası Ermənistana həmin bu 4 dənə raket kompleksini satıblar. İskəndərdən söhbət gedir. Deməli, belə bir anlayış var. Rusiya Federasiyası eksporta gedən həmin bu İskəndər raket komplekslərinin vurucu kilometri 280 kilometrdir. Yəni, həmin raketlər 280 kilometr uça bilər. Amma özləri üçün isə 500 kilometrliyini buraxırlar. Yəni, Rusiya Federasiyası bunu atanda hansısa bir əraziyə 500 kilometr uça bilər. Deməli, Azərbaycanın minalardan təmizləmə agentliyi bir neçə gün bundan qabaq Şuşa ətrafında 2 partlamamış İskəndər raketinin qalıqlarını aşkar edib. Həmin o raketlərin şəkilləri də yayılıb. Orada açıq aşkar görünür ki, həmin bu raketlər 280 km uçan raketlər deyil. Məhz Rusiya Federasiyasına aid olan
500 kilometre uçan raketlerdi. Yani R-E deyil, yani eksporta gedən deyil. Məhz Rusiyaya məxsus olan raketlerdi. Onda belə çıxır ki, bizim ərazilərimizi Ruslar vurub. Hardan vurub? Ermənistan ərazisində yerləşən gömrü 102. Rusiya ordusundan mı? Ordusu yerləşdiyi ərazidən mi? Ya başqa bir ərazidən? Onu demək çox çətindir. Amma onu bilmək olar ki, 100% ermənilərin əli ilə vurulub. Yəni, ermənilərlə birlikdə. Bax belə, əzizən vətənlər, biz hələ də dostumuzu, düşmənimizi ayıra bilməmişik. Bilin ki, Ruslardan bizə heç vaxt dost ola bilməz. Diqqətinizə görə hər birinizə təşəkkür edirəm. Salamat qalın.